Lənkəranda ata 9 yaşlı oğlunun boğazını kəsib, daha sonra isə intihar edib. Kütləvi informasiya vasitələrində verilən məlumata görə hadisə rayonun Zövlə kəndində qeyd alınıb. Belə ki, yaxınları hadisədən bugün xəbər tutublar. Onlar ata və oğlun meyitlərini kəndə yaxın ərazidə, Ulum çayında tapıblar. İlkin məlumata görə 1979-cu il təvəllüdlü Şaiq Həzoğlu Məmmədov 9 yaşlı oğlu Vahid Məmmədovun boğazını kəsib. Daha sonra özü də arterial qan damarını kəsərək intihar edib. Onun meyidi isə çaya düşüb. Yaxınları bildirib ki, Məmmədov məhkumluq həyatı yaşayıb. Ailəsi ilə boşanıb. Oğlu da anası ilə yaşayıb. Lakin bir müddət əvvəl oğlu Məmmədov atasının yanına qayıdıb. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır.